Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Şurasının qida hüququ üzrə xüsusi məruzətçisi Hilal Elverin başçılıq etdiyi nümayəndə heyəti ilə Quba rayon icra hakimiyyətində görüş keçirilib. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev qonaqlara Qubanın tarixi, son dövrlərdə keçdiyi inkişaf yolu, sosial sahədə aparılan islahatlar, burada yaşayan az sayılı xalqlar, rayondakı tolerantlıq mühiti haqqında ətraflı məlumat verib. Hilal Elver təmsil etdiyi qurumla ölkəmiz arasında müvafiq sahələr üzrə əməkdaşlıq əlaqələrinin təcrübə və məlumat mübadilələrinin vacibliyindən danışıb. Diskussiya şəraitində keçirilən görüşdə BMT nümayəndələrinin suallarını cavablandıran icra başçısı Qubada kiçik və orta sahibkarlığın inkişafı, ailə fermer təsərrüfatlarının yaradılması və fəaliyyət istiqamətlərinin genişləndirilməsi, özünə məşğulluq proqramı çərçivəsində kənd təsərrüfatı və heyvandarlıq sahəsində həyata keçirilən layihələr barədə ətraflı məlumat verib. Qeyd olunub ki, son dövrlər bu rayonun yol infrastruktur, turizm və xalçaçılıq sektorunda əldə olunan nailiyyətlər Qubanın sosial-iqtisadi inkişafına müsbət töhfələrini verib. Kənd təsərrüfatı, bağçılıq və əkinçilik sahələrində reallaşdırılan dövlət layihələri, sahibkar təşəbbüsləri qeyd olunan sahələrdə nailiyyətlərə səbəb olub. Azərbaycan iqtisadiyyatında aqrar sektorun rolu, qadınların və gənclərin bu sahədəki fəaliyyət səviyyəsi, kənd təsərrüfatında kooperasiyaların inkişafı haqqında müzakirələr aparılıb. Qonaqlara kənd təsərrüfatı kooperasiyası haqqında Azərbaycan Respublikasının qanunu ilə bağlı ətraflı məlumat verilərək kooperativlərin yaradılmasının aqrar sektorun inkişafında rolundan danışılıb. Bildirilib ki, bu sahədə görülən işlər istehsal həcminin artmasında və ölkənin ərzaq təhlükəsizliyi ilə təmin olunmasında həlledici rola malik olduğundan Azərbaycanda kooperativlərə bir sıra güzəşlər tətbiq edilir. Görüşdən sonra qonaqlar Abad Quba Faktori, istehsalat kompleksi, xalçaçılıq müəssisəsi və rayonun başqa görməli yerləri ilə tanış olublar. Qubadan Əlifsad Sadıq bugün informasiya proqramı üçün.